COVAX təşəbbüsü etimadı doğrulda bilməsə, üzv ölkələr ondan imtina edə bilər. Səbəb Ümumdünya Səhiyyə Təşkilatının nəzarətində olan qurumun vaksinləri ölkələr arasında ədalətlilik və əlçatanlılıq prinsiplərinə əsasən bölüşdürməməsi və üzərinə götürdüyü öhdəliyi yerinə yetirə bilməməsi ilə izah olunur. Əmək və Sosial Siyasət Komitəsinin sədri Millət Vəkili Musa Quliyev belə deyir. Çünki qurumun ÖGEY münasibət bəslədiyi ölkələrdən biri də Azərbaycandır. Halbuki Azərbaycan ötən il COVAX platformasına ilk qoşulan 50 ölkədən biri idi. Bu isə o deməkdir ki, biz COVAX təşəbbüsü üzrə peyvəndləri çoxdan əldə etməliydik. Çox təəssüflər olsun ki, biz bu xoş niyyətlə yaranan COVAX təşəbbüsünün sonraki addımlarının heç də xoş olmadığını da şahidik. Və burada ikili standartlara yol verilir. Daha çox zəngin və inkişaf etmiş ölkələrə qədərindən artıq vaksin satılır və yaxud da ki, müqavilə bağlanılır. Kasıb, az gəlirli və orta gəlirli ölkələrə isə ya ümumiyyətlə vaksin satılmır və yaxud da ki, onlara da vaksin müqavilədə göstərilən müddətlərdə və məbləğlərdə verilmir. Bütövlükdə isə Afrika qitəsinə indiyə qədər cəmsi 600 min doza vaksin verilibdir. Bu, yəni, bir Qana Respublikasının ehtiyacının onda biri də deyil. Və buradan bir ədalətsizlik görünür. Və burada da təbii ki, bunların belə deyim, öz korporativ maraqları da var. Millət vəkili hesab edir ki, ortaya çıxan problemlər birbaşa COVAX layihəsinin təşəbbüskarlarının səriştəsizliyi ilə bağlıdır. Ona görə də COVAX layihəsi çərçivəsində bu proses nəzarətlə saxlanılmalı və istehsalçı şirkətlər qarşısında konkret tələblər qoyulmalıdır. Millət vəkili onu da əlavə etdi ki, bizim digər ölkələrdən vaksin almaq üçün imkanlarımız da var. Azərbaycan imkanları var ki, Rusiyanın, Çinin və digər ölkələrin bu şirkətləri ilə birbaşa müqavilə bağlasın və öz əhalisini lazım olan vaksinlərlə təmin etsin. İndi bizim bu 4 milyon doza atar ki, vaksinin bir hissəsi gəlibdir. Yavaş-yavaş vaksinasiya prosesi gedir. Gündə təxminən 15-20 min vətəndaşımız vaksinasiya olunur. Bütövlükdə bugünə qədər 300 mindən biraz artıq vaksinasiya həyata keçiribdir. Çox uğurlu bir vaksinasiya proqramımız var. Qeyd edək ki, Gürcüstan da Azərbaycan kimi analoji vəziyyət yaşayan ölkələr sırasındadır. Halbuki Gürcüstan və Azərbaycan pandemiya ilə mübarizə aparan ilk ölkələrdən idi. Hətta Ümumdünya Səhiyyə Təşkilatı koronavirusla mübarizə sahəsində Azərbaycanı örnək dövlətlərdən biri kimi göstərmişdi. Bugün də Azərbaycan pandemiya ilə mübarizə tədbirlərini davam etdirir. Yanvarın 18-də ölkə ərazisində Çin istehsalı olan koronavak peyvəndinə başlanılması Çinli tərəfdaşlarımızın öz öhdəliklərini yerinə yetirdiyini göstərir. Amma bunu bir sıra ölkələri bir çətir altında birləşdirən Ümumdünya Səhiyyə Təşkilatının nəzarət etdiyi COVAX haqqında demək çətindir. Çünki təşkilatın ölkələr arasında ayrı seçkilik etdiyini Azərbaycan prezidenti də çıxışlarında dəfələrlə vurğulayıb. Məsələn, bəzi ölkələr onlara lazım olandan 3-4 dəfə çox vaksin alıblar. Misal üçün Kanada. Mən bu barədə demişəm. Belə çıxır ki, kiməsə çatmayacaq. Amma bu onlara maraqlı deyil. Onlar sözdə bərabərlik, insan haqları, demokratiya tərəfdarları kimi çıxış edir. Biz AstraZeneca vaksinini çoxdan almalıydık, almamışıq. Artıq bir neçə aydır ki, almamışıq. Sputnik vaksinini də almamışıq. COVAX təşəbbüsü üzrə Pfizer və Moderna peyvəndlərini almalıydık, almamışıq. Özü də bizə onların nə vaxt alacağımızı demirlər. 2020-ci ildə pandemiya dövründə Azərbaycanın Ümumdünya Səhiyyə Təşkilatının COVID-19 müraciəti fonduna 10 milyon dollar yardım etməsini, əvəzində Azərbaycanın və onun kimi digər ölkələrin ÖGEY uşaq gözündə görülməsini də unutmuruq. Bu ikili standart, ayrı seçkilik deyil, bəs nədir?